Sən çam son dövrlər Azərbaycandan boşanmış ailələrin sayı getdikcə artır. Buna müəyyən səbəblər göstərilir. Sosial məsələlər, iqtisadi, eyni zamanda intim uyğunsuzluq da bu sırada durur. Sizə müraciət edənlər əsasən problemi nədə görürlər? Bilirsiniz ki, mən ailə psixoloquyam. Mənim işim ailələrlə işləməkdir, onların problemlərini çözməkdir, ailələrdə sülh yaratmaqdır. Ailələrdə çox problemlər olur, çox problemlərlə müraciət edirlər. Bəli, bəli, dediyiniz kimi maddi cəhətdən, intim uyğunsuzluq cəhətdən. Bilirsiniz, indi zəmanə çətindir, biraz ola bilsin ki, ailədə problemlər bundan yaranır ona görə ki, kişilər daha çox pul qazanmağa, evi saxlayıb ailə dolandırmağa meyillənirlər və burada artıq qadın biraz arxa planda qalır, ona diqqət ayıra bilmir. Burada da qadınlar mənə danışanda, yəni ki, intim uyğunsuzluğu ortaya qoyurlar. Bir ailə ki, övladını, ailəsini fikirləşir, onun maddi cəhətdən təmin eləməyə çalışırsa, artıq bu kişini qınamaq olmaz. Çünki bu kişinin meyli demək olar ki, ailədədir. Düzdür, intim münasibət də sözün deyir ailədə, bu da normal şərtlər əsasında olmalıdır. Əgər bu problemlər də varsa, ailə bunu çözə bilmirsə, intim uyğunsuzluq baş alıb gedirsə və bunlar bunu çözə bilmirlərsə, həqiqətən ailədə ər, qadın, yəni ki, ailə olaraq onlar ikisi də həkimə, psixoloqa, psixoterapevtə müraciət etməlidirlər ki, onların ailəsi dağılmasın. Əgər ortada da uşaq varsa, bu ailənin qorunması mütləqdir. Sizcə müəyyən belə deyək, bu istiqamətdə olan insanlar, məsələn, psixoloqa, psixiatra müraciət etsələr, onlar çıxış yolunu necə tapacaq? Bilirsiniz, indi bizim ixtisasımız psixoloqdur, psixoterapevtlər də var, nevropatoloqlar da var. Bunlar üçü birlikdə bu ailələrlə işləməlidir. Bunlar üçü bir-birinə bağlı sintez şəklində olan bir mərhələdir ki, onların, necə deyim, beyin motorikasında işləmək lazımdır. Əsasən də psixoloqlar ailələrlə ayrı-ayrılıqda görüşürük, danışırıq, onların ailələrində olan problemləri çözməyə çalışırıq. Məsələn, sizə müraciət edən belə deyək, ən faciəvi bu məsələdə, yəni ailə necə olur, yəni hansı bir misal bizə çəkə bilərsiniz ki, məsələn, intim uyğunsuzluğa görə bu xanım belə bir yol aldı, bəyi başqa bir yol aldı. Mən xanımlarımızı deməzdim, amma xanımlarımızın şikayəti əsasında açdığım bir problemi deyə bilərəm ki, yəni ki, həqiqətən intim uyğunsuzluq belə olub ki, qadın ərindən soyuqluq hiss edib və bunu öz içində bir dərd kimi yanıma gəlib, bunu açıqlayıbdır və biz, mən düzdür, çox çətinliklə də olsa qarşı tərəflə, ailə başçısı ilə, kişi ilə görüşdüm və məlum oldu ki, onun həyatında başqa bir qadın var, öz qadını artıq meyli itibdir, sevgisi itibdir. Bu da ki, çox çətin məsələdir. Əgər bir qadın yoldaşına qarşı, ailə başçısına qarşı, yəni öz həyat yoldaşına qarşı öz marağını itiribsə, bu çox çətin məsələdir. Mən xanımlarımıza belə olmağı arzulamıram. İstəyirəm həmişə xanımlarımız öz ailə başçılarının, öz həyat yoldaşlarının gözündə həmişə gözəl görünsünlər, istənilən qadın olsunlar.